Noyabrın 7-sində Özbəkistanın paytaxtı Daşkənd şəhərində Türk Ağsaqqalları Birliyi, Tayibin və bu ölkədəki Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin birgə təşkilatçılığı ilə 8 noyabr zəfər gününə həsr olunmuş Azərbaycanın Qarabağ zəfəri Türk dünyası tarixinin şanlı səhifəsi kimi mövzusunda konferans keçirilir. Özbəkistan ictimaiyyətinin böyük maraq göstərdiyi konferansdan öncə təşkilatçılar və qonaqlar Azərbaycan Mədəniyyət Mərkəzinin həyətində Ulu Öndər Heydər Əliyevin abidəsinin qarşısına və torpaqlarımızın azadlığı uğrunda döyüşlərdə canından keçmiş, qəhrəman övlatlarımızın xatirəsinə həsr olunmuş guşəyə əklil və gül dəstələri qoyublar. Mərkəzin foyesində Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə vətən müharibəsində əldə olunmuş şanlı qələbəyə həsr olunan fotosərgi ilə tanışlıqdan sonra konferans öz işinə başlayıb. Konferansda əvvəlcə şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla yad edilib. Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Samir Abbasov iştirakçıları salamlayaraq Türk Ağsaqqalları Birliyi Taiflə birgə zəfər gününə həsr olunmuş konfransa müəlliflik etdiklərinə görə məmnunluq hissi keçirdiyini və bu konfransın ümumtürk dəyərlərinin təbliği baxımından xüsusi əhəmiyyətə malik olduğunu bildirir. Samir Abbasov Ermənistanın işğalçılıq siyasəti, ermənilərin 30 il ərzində Azərbaycan torpaqlarında törətdiyi vandallıq aktları barədə geniş məruzə ilə də çıxış edib. Daha sonra Missiya TV-nin hazırladığı Zəfərə Gedən Yol adlı film nümayiş Düşmənimiz torpaqlardan qovacaq, sona qədər qovacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycan. Konferans iştirakçıları təsirli görüntülərin əks olunduğu filmi alqışlarla qarşılayıblar. Türk Ağsaqqalları Birliyi, Tayibin sədri, Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının üzvü Akademik Südeyev İmamverdiyev, Tayibin Türk dünyası üzrə həmsədri, tanınmış diplomat Hülusi Kılıç çıxış edərək, Azərbaycanın 2-ci Qarabağ müharibəsində əldə etdiyi qələbəni Türk dünyasının zəfər tarixində parlaq səhifə kimi qiymətləndiriblər. Azərbaycanın tarixi ədaləti bərpa edərək bütün Türk dünyasına fəxarət bəxş etdiyini deyən natiqlər, bu gün Türk dövlətləri arasında əlaqələrin genişlənməsi, əməkdaşlıq imkanlarının dəyərləndirilməsi və Türk birliyinin möhkəmləndirilməsi istiqamətində tarixi addımlar atılması kimi xüsusi əhəmiyyət daşıyan məsələlərdən də ətraflı şəkildə bəhs ediblər. Milli Məclisin deputatları, Azərbaycan-Özbəkistan parlamentləri arası dostluq qrupunun üzvləri Ramil Həsən və Müşfiq Cəfərov 44 günlük vətən müharibəsində əldə olunmuş qələbənin tarixi əhəmiyyətindən söz açaraq qeyd ediblər ki, Qarabağ zəfəri bütövlükdə regionun gələcək inkişafını təmin edəcək. Türk dövlətlərinin qarşılıqlı əməkdaşlığının dinamik şəkildə inkişaf etməsi və Türk xalqları arasında inteqrasiya prosesinin sürətlənməsi kimi faktların həm də 2-ci Qarabağ müharibəsindən sonra yaranmış yeni reallıqlardan qaynaqlandığına diqqət yönəldən millət vəkilləri Türk Dövlətləri Təşkilatının gələcək perspektivlərindən söz açaraq Prezident İlham Əliyevin bu perspektivləri dəqiqliklə qiymətləndirdiyini və proseslərin önündə getdiyini vurğulayıblar. Beynəlxalq Türk Akademiyasının prezidenti vəzifəsini icra edən Füzuli Məcidli çıxışında Türk dünyası ətrafında cərəyan edən proseslərdən bəhs edərək Türk Dövlətləri Təşkilatının uğurlu fəaliyyətindən və Türk xalqları arasında əlaqələrin inkişafı istiqamətində həyata keçirilən rahələrdən danışıb. Konfransda çıxış edən Özbəkistan ictimaiyyətinin nümayəndələri vətən müharibəsinin gedişatını yaxşı xatırladıqlarını və Azərbaycanın öz torpaqlarını işğaldan azad etməsi barədə xəbərlərin onlara sevinç bəxş etdiyini qeyd edərək, Özbəkistanla Azərbaycan arasında münasibətlərin dərin köklərə malik olmasından danışıblar. Çıxışçılar xüsusi vurğulayıblar ki, iki xalq arasında əlaqələr daha da inkişaf etdirilməli, bu yöndə vətəndaş cəmiyyəti institutlarının fəallığı artırılmalıdır. Sonda Türk dünyasının inkişafına verdikləri töhfələrə görə Tayibin sədri Südeyev İmamverdiyevə, Tayibin Türk dünyası üzrə həmsədri Hulusi Kılıca, millət vəkilləri Ramil Həsən və Müşfiq Cəfərova, Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin fəxri fərmanları təqdim olunub. Bundan başqa, Azərbaycanla Özbəkistan arasında əlaqələrin inkişafına verilən töhfələrə görə Özbəkistan ictimaiyyətinin bir neçə fəal təmsilçisi və Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Samir Abbasov Türk Ağsaqqalları Birliyi Tayibin xüsusi plaketi ilə mükafatlandırılıb. Nərman Sultanoğlu, Heydər Həsənli, Missiya TV.